Deputat adamın qızı bu dəqiqə çöllərdədir. Yəni hər kəs bilsin ki, onun nəvələri çöllərdədir. Atam dedi ki, sən mənə şərqətdən atmısan. O deyir ki, sabahları səhər tezdən mən polisə şikayət edəcəm. Sabah cinayət işi açılsın, səni tutduracam. Atam zəng elədi anama ki, gəl qızımı apar, ya da onu kəndə göndərəcəm. Burada onu ögey anası zəhərləyər, başına iş gətirər. Milli Məclisin deputatı Elman Nəsirovun ilk nikahından, yəni ilk rəsmi nikahından olan evladıyam. Tək yeganə evladıyam. Milli Məclisin deputatı, siyasi elmlər doktoru professor Elman Nəsirovun ilk nikahından olan qızı Laləzar Əliyeva Nəsirova sosial şəbəkələrdə çıxış edərək atasından gileylənib. O 4 yaşı olarkən valideynlərinin ayrıldığını, anası ilə yaşadığını deyib. Bildirib ki, atası Elman Nəsirov heç vaxt onunla maraqlanmayıb. Bir dəfə 9 yaşında atasını görmək üçün gedəndə isə analığı Elman Nəsirovun ikinci həyat yoldaşının tələbi ilə anasının yanına göndərilib. Mən Nəsirova Laləzar Elman qızı, Milli Məclisin deputatı Elman Nəsirovun ilk nikahından, yəni ilk rəsmi nikahından olan evladıyam. Tək yeganə evladıyam. Mən atam və anam mənim 4 yaşım tamam olmamış. Onlar rəsmi şəkildə ayrılmışdılar. Mən anamın himayəsinə verilmişəm. Mən heç vaxtı yəni öz kimliyimi hər zaman gizlətmişəm. Belə videolar çıxış etməmişəm. Həmişə çalışmışam ki, atamın işinə, iş nüfuzuna heç bir zərər, ziyan toxunmasın. Və hər dəfə mən onu tərəfini saxlamışam, müdafiə eləmişəm. Öz ailəmdə, qurduğum ailədə dəfələrlə o təhqir olunub, dəfələrlə mən alçaldılmışam, amma hər zaman mübarizə aparmışam ki, mənim atama söz deyilməsin. Buna Allah şahiddir ki, mən hər zaman onun tərəfini tutmuşam. Baxın, bunu göstərdim, oxuyun. Mən ailə qurduğum üçün Əliyevadır. Başqa sənədləri göstərərəm. Nəsirova Əliyeva Laləzar Elman qızı. Mən birazdan atamla anamın toy şəkillərini də paylaşacağam. Qoy sübut olsun hər kəsə. Mən ailə qurmuşam. Atam mənimlə heç zaman maraqlanmayıb. Nə yemişəm, nə içmişəm. Heç vaxtı mənə bircə dəfə də olsun zəng eləməyib. Mənim ad günlərim olub, mənim ailə qurduğum olub. Heç vaxtı mənə nə bir zəng eləyə, nə mənim bir çətin işimdə yanımda ola, nə məktəbimə gələ. Həmişə tək olmuşam. Nə əziyyətlər çəkmişəm, heç zaman bilməyibdi. Heç vaxt məndən görüşməyibdi. O öz evini, hal-hazırdakı onun yaşadığı evi, mən ilk dəfə 9 yaşımda mamam çox ağlayırdım, atamı istəyirəm, atamı istəyirəm. Məni mamam göndərdi atamgilə, o vaxt xalqlar dostluğunda qalırdı. Ailə qurmuşdu, yəni ögey anam məni saldı çölə 9 yaşım. Dedi ki, ya bu çıxıb getməlidir, ay Elman, mənim atama, ya da mən səndən boşanıram. Üzr istəyirəm, o da o vaxtda ikinci övladına, bətnində övladı var idi, yəni hamilə idi. Məni atam zəng elədi anama ki, gəl qızımı apar, ya da onu kəndə göndərəcəm. Burada onu ögey anası zəhərləyər, başına iş gətirər. Bax belə. Yəni ondan sonra da atam ev telefonunu, atam adresini məndən gizlədir. Deputat adamın qızı bu dəqiqə çöllərdədir. Yəni hər kəs bilsin ki, onun nəvələri çöllərdədir. O istəsə, o istəsə, onun hər cür şəraiti var, hər cür vəzifəsi var. O istəsə, mənim istədiyim odur ki, mənim evim 3 ilə 5 il ərzində tikilib təhvil veriləcək. O müddətə kimi mən onun bunun qapısında qalmayım. Mənə müvəqqəti, əslində mənə ev də düşür, ayrılandan sonra ev verməyib mənə, amma mənə müvəqqəti yaşamaq üçün bir köməklik eləsin. Mən hardasa ev tikinənə kimi gedim orada qalım ailəmlə, yoldaşımla, uşaqlarımla. Əgər yoldaşım məndən yaşamaq gəlmək istəsə, onun da anası rəhmətə gedib, bayaq dediyim kimi qaynanam, baldızım ərdədir, tək övladdır. Deyir, mən atam da bu vəziyyətdə onu tək qoyub gedə bilmərəm. Amma mən neyniyim? Məni çölə salır, mən uşaqlarımı düşünüm. Neyniyim, mən bilmirəm. Siz mənim yerimdə olsanız neyniyərdiniz? Mən bundan istəyirəm ki, atamdan o mənə şərait qursun, o mənə müvəqqəti qalmağım üçün ev vermirsə, müvəqqəti qalmağım üçün mənə bir yer versin ki, mən gedib polisə, ora bura niyə yerləşməliyəm? Mənə deyirlər ki, sığınacağa yerləş. Mənim belə bir atam ola olar. Niyə onun uşaqları xaricdə, orada, burada kefdə, evləri, şəraitləri, yaşayışları, kefləri, mən amma çöllərdəyəm. Mən indi gedəcəm, nənəmlə qalacam dayımgildə, ha vaxta qədər. Yoldaşım deyir ki, gəl evə, atam içib sakitləyib, gedirəm evə, girirəm qaynatam ələ salır ki, sən yenə gəlmirsən, sən nə üzlə gəlmirsən, nə sifətlə gəlmirsən, çıx rədd ol, get bu evdən. Sosial mediada video paylaşan Laləzar Əliyevanın iddiaları əsasında Elman Nəsirovla əlaqə saxlanılıb. Elman Nəsirov bildirib ki, mövzu ilə bağlı açıqlamaya ehtiyac yoxdur, çünki həmin insanlarla heç bir tanışlığı yoxdur. Bu mənə qarşı planlanmış bir oyundur. Orada deyilən ifadələr mənasız və əsassızdır. Bunu mənim fəal mövqeyimə ləkə salmaq üçün edirlər. Onu edənlər o qədər acizdirlər ki, günahsız, ruhi xəstə olan qadını buna sövq edirlər deyə deputat vurğulayıb. Deputatın bu açıqlamasından sonra Elman Nəsirovun qızı Laləzar Nəsirova növbəti videolarını sosial şəbəkələrdə paylaşaraq anası və atasının toy şəkillərini də bölüşüb. Heç bir şərh vermədən söz gedən videonu diqqətinizə çatdırırıq. Xeyir olsun. Mən sizinlə bir video da paylaşmaq istəyirəm. Üzürlü hesab eləyin, üzümün görünməyini istəmədim müəyyən səbəblərə görə. Mənim qapıma polis gəldi. Mənə bildirdi ki, sən videonu sil, çünki o toxunulmazdır. Sən videonu paylaşsan, sən məsuliyyətə cəlb olunacaqsan. Mən onlara başa saldım. Onlar dedilər ki, düzdür, biz başa düşürük. Yoldaşımı tənbih elədilər ki, ailəvi uşağı ortalığa qoyma, get kirayə çıx. Mən bir məsələyə toxunmaq istəyirəm ki, mən indi atama da bildirdilər. Bütün bibilərim, hər kəs mənə yazdı. Heç kim öz səhvini boynuna almadı. Mənim istədiyim nədir ki? Mənim istədiyim odur ki, mən onun bunun qapısında qalmışam. Mənim cihizim, mebelim, mənim bütün əşyalarım orada. Mən hal-hazırda dayımın evində çətinlik çəkirəm. Dayım da bu qış gələsidir. Bu qış gələsidir, bilmirəm ha vaxt gələcək. Onun da övladları böyükdür. 2 oğlu var, ailəsi var. Mən necə onunla qalım? Ona görə xahiş edirəm, videonu sildirdilər. Mən yenidən paylaşdım. Xahiş edirəm, məni həbslə qorxudurlar. Mənim 1 yaş 11 ay, bir də oğlum var balaca, 4 yaş təzə tamam olubdur. Xahiş edirəm, maksimum dərəcədə bütün xəbər saytları, hər kəs mən paylaşdığım videoları paylaşsın. Maksimum dərəcədə mənə dəstək olun. Mən xalqımdan kömək istəyirəm, yardım istəyirəm. İndiyə kimi mən belə videolar paylaşmamışam. Söhbət amma mənim övladlarımdan gedirsə, mən vallah sakit dura bilmirəm. Çünki onlar körpə uşaqlardır. Onların da ataya, ailəyə ehtiyacı var. Mən özüm atasız böyümüşəm. 3 yaş yarımlığımda atasız böyümüşəm. Amma mən istəmirəm onlar da bu əziyyət çəksin. Mən istəmirəm ailəm dağılsın, hər şey pis olsun. Mən maksimum dərəcədə istəyirəm ailəmi qoruyum övladlarıma görə. Sırf övladlarıma görə, yoxsa mən orada heç kimdən özümə qarşı bir hörmət görməmişəm. Bax, qoy hər kəs bilsin ki, mənim atam məni tək qoyubdur. Məni internetdə öz şəxsi Wikipediyasında, ora baxın, 3 övladı olduğunu yazıb. Sanki mən onun övladı deyiləm. Mən onun rəsmi ilk ailəsindən olan övladıyam. Mən onun qanını daşıyıram. O mənim anamla, atamla onların toyuna, nəyə görə bunu deyirəm? Yəni mən onun Leva şəxsi uşağı deyiləm. Mən onun rəsmi övladıyam. O niyə 4 övlad yazdırmayıb məni danır? Niyə mənim bu məsələmdə köməklik eləmir? Siz mənim yerimdə olsaydınız, nəyə deyərdiniz? Anam gələ şərait yoxdur. Anam özü tək qalır. Balaca bir evdir. Orada nə yorğan döşək yoxdur, nə kravat yoxdur. Balaca divandır. Anam ora güclə yerləşir, yatır. İşləmir. Şirkətdən gələn pulla dolanır. Şirkət də Sipak şirkətidir. İnternetə baxsaz görəcəksiniz. Sipak. Bəziləri yazır ki, bibim yazır ki, sənin evin var. Sən niyə səndən pul istəyirsən? Atan sənə 18 il aliment ödəyib. Atam mənim alimentini kəsib ödəyib. Çox işlətdiyi yeri gizlədərək ödəyib. O daha artıq verə bilərdi, amma gizlədirdi işlədiyi yerləri. Sonradan biz oxuduq, Wikipediyasında gördük. Atam zəng elədi yoldaşıma. Yoldaşım bizə gəlmişdi. Telefonu mənə verdi ki, atamla danış. Atam dedi ki, sən mənə şərbətdən atmısan, sən məni xalqa başqa tərəfdən tanıtmısan, məni təhqir eləmisən. Amma mən orada heç bir təhqir eləməmişəm. Heç bir söyüş, təhqir, şantaj, böhtan və əziz xalqım, özünüz görürsünüz. Mən orada heç bir şey böhtan etməmişəm. O deyir ki, sabahları səhər tezdən mən polisə şikayət edəcəm. Sabah cinayət işi açılsın, səni tutduracam. Mən ondan gözləyirdim, desin ki, qızım, üzürlü say, mən indi kimi sənə maraqlanmamışam. Sən bu həddə çatmısan. Sən sırası belə video paylaşmamısan ki, mən səni atdım bloka, saymadım, narahat olma. Mən sənə qalmağa yer verərəm, şərait düzəldərəm. Gəl bizdə qal. O öz adresini də məndən gizlədir. O öz ünvanını da. Mən şəxsən əgər bilənlər varsa onun adresini bilmək istəyirəm. O bir söz var ya, ata ocağı, ata evi. Mən ata evim 26 ildir bilməmişəm haradır. Bibilərim də qeyd edir ki, mən güya yalan danışıram, səhv eləyirəm. İndi qardaşları da, qardaşı da tərəfi saxlayacaq. Amma mən hal-hazırda yoldaşım da qaynatamı yoldaşıma öz oğlunu salıb çölə ki, belə məlumat paylaşılıb deyə. Çox xahiş edirəm ki, məni şantaj eləyirlər ki, sabah həbs eləyəcəklər, güya məni tutacaqlar. Hər kəs bunu paylaşsın, xalqımdan, xalqımın məmurlarından, böyüklərdən yardım istəyirəm, kömək istəyirəm. Hal-hazırda çox narahatçılıq içindəyəm. Səsləndirilən iddialarla bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq.